Ay kişi, camaat danışır ki, sən elə mehriban, elə ürəyi yumşaq, elə ailəcan adamsan ki. Nə? Hə, kənardan yəqin görsənir də ürəyi yumşaqlığım. Ay kişi, Hə. sənsən ürəyi yumşaq. Buyur. Bəs mən niyə görmürəm onu? Evdə bütün gün işləri mən görürəm. Kişi işində mən görürəm, arvad işində mən görürəm. O günü yadında Hə. odun doğrayırdım ha orada. hə. Məni gördün, Hə. çıxıb getdin. Son bilirsən ki, ürəyim yumşaq deyil. Hamı ürəyi yumşaqlıqdan irəli gəlir də. Mən nətər görüm ki, sən orada odun doğrayırsan. Ürəyim ağrıyır. Ona görə çıxıb gedirəm. Hə, nə olar ay kişi deyirsən ürəyi yumşaqsan da, Bəs hə? nə? Bəs nə? Onda çıxart bir qızıl onluq ver mənə, gedim özümə paltar alım. Kişi, Bax, belə eləyirsən ki, ürəyimin sərt tərəfini sənə göstərirəm də. Elə belə də bilirdim.